Ukrayna xüsusi təyinatlı qüvvələrin Xarkov vilayətinin Olxovka kəndini işğalçılardan azad etməsi görüntüləri yayımlanıb. Döyüşlərdə cəmi 70 işğalçı və 3 ədəd texnika məhv edilib, 2 ədəd texnika isə qənimət olaraq ələ keçirilib, 27 nəfər Rusiya silahlı qüvvələrinin hərbçisi əsir götürülüb. Сосредоточились и идем туда. Тигр пошел за ними быстро. Да, пошли. Пехота, доходите, понятно? КамАЗ, чуть позже стянешься. Пехота, сейчас выбегаем. Гранатометчики выйдут. Так. Видим, видим. Я сейчас прием. Огонь! Помоги, парни! Возвращается в ПТР. Он едет.
Ай, блядь.